Baki sözünün mənası götürülüb Allahın 99 adından biridir, Baki. Əbədi olan. Ona görə də bu şəhər qiyamətəcən duracaq. Niyə görə Şirvanşah paytaxtını bura köçürdü? Onu alimlərin təklifi ilə, alimlərin dili ilə, yəni din alimlərinə dəfələrlə Şamaxı zəlzələlərə düşüb, yerinə yeksan olub, həm qurubla axırıncı yüzillikdə də, həm qurubla dağılıb. Lakin Allah məcbur eləyib ki, gəl burada paytaxt qur. Azərbaycanın paytaxtı Bakıda olmalı, Bakı. Bakı sözünün mənası Allahın 99 adından biridir. O da əbədi olan deməkdir, əbədi. Demək, Bakıda adı olmayıb da? O ərəblərin zədən qoyduğu külək əsli, vadi köflər, bunlar hamısı nələrdir? Ləqəblər, amma ad Bakıdır, əbədi olan. Yəni, bir şey ki, əbədidir, bunu Allah belə yaradır və bunun üçün böyük çatlar qoyur və biz Azərbaycan xalqı ümumiyyətlə demək olar ki, son sivilizasiyanın təməlidir də. Yəni, Nuh peyğəmbərin törəmələrinin biz övladlarıyıq.